üşünə bəyanatından sonra orda eksolonla müddəalarda hansı yerdən yetirildi? Biz bu 8 ilik qurtardı müharibə oldu. Məndə olan məlumata görə 2 gün əvvəldən rus qoşunları orduydu. Çünkü bu dislokasiya çətin məsələdir. 1 günə qədər, 1 gün müddəti. Daha doğrusu 2-3 saatın içində 1960 nəfər gəldi, girdi gör rus qoşunlar 300 dənə zirehli tank gəldi, girdi. Bu 1 saatın, 2 saatın məsələsi deyil. Bu əvvəl 2 gündən əvvəldən vur dedilər. Bu belə. Və nəyə nahil olduq biz? Dağlıq Qarabağı biz götürə bilmədi. Bu məncə hər çıxışımda deyirəm ki, millət yaddan çıxartmasın bunu. Çünki hamı çıxan, çıxış, çıxış elənləyən bizim bu deputatlar ki var. Bunlar çıxış eləyənlər deyirlər ki, bizim işğal altında ərazimiz yoxdur. Bunu siz də eşitmisiniz, mən də eşitmişəm. Düzdür? Amma işğal altında ərazimiz var. İşğal altında ərazimiz var, var. Bəli. Və 3000 şəhid verdi. Rusun qəlib Dağlıq Qarabağ oturmasından ötürü Azərbaycanın 3000 şəhid verməli idi. İndi bunlar 3000 deyirlər də, bəlkə çoxdur. Nə qədər də qazı? Düzdür? Bu hər hansı Rusun qərməsindən ötürü 3000 şəhid getməli idi, falan qədər də qazı olmalı idi. Və müharibədən 3000-dən sonra da nə qədər adam intihar eləyib, qazilər. Bunu siz də bilirsiz, düzdür? Və yaş indi biz belə sual meydana çıxır ki, nəyə nail olduq biz? Dağlıq Qarabağ yenə qaldı bunlarda. Bilirsiniz, bu Biz ya da loçuna gedə bilmirik. Kəliməyə gedə bilmirik. Bilmir. Düzdür. İndi de, deyirlər ki, oradan gedən kimi dərhal maşın aşır və bir-birini Çimərsiyə göldə batır. Bir-birə vururlar. Bilirsiniz, biz heç nə nail olmamışıq. Bilirsiniz, deyirlər ki, 75% almışı. Yenə deyirəm, nə biraz digəndə DPS-imiz danışdı, pesmən reallığı görmüşəm. Romantikindən danışmaq lazımdır. Həqiqətən mən özüm təbiətcətdən realistəm, amma elmişim romantik. Ay, baba. Amma məsələ bundakı, biraz realist olmaq lazımdır. Məmmətəhəsənəm olmaqdan çıxmaq lazımdır. Ustadzəyən olmaqdan çıxmaq lazımdır. Mən Mirzə Cəlilovun personajlarını deyirəm. Bilirsiniz, oturmuşuq deyirik ki, yox. 75 Aran Qarabağ almışıq. Aran Qarabağda heç erməni yaşayıb işğal etdiyi gündən. Dağıdıb gedib, düzdür? She orda erməni yaşamayıb Aran Qarabağda. Və qərarlaşdırmışdılar ki, Aran Qarabağa versinlər bizə. Amma Rus da göstəriş verdi ki, yo, hər şey necə deyirlər, qanunla olmalıdır guya ki. Ona görə də burada döyüş getdi. 3700 üzərində Erməni öldü, 3000 də bir şəhid verdik. Nədən ötür verdik? Rusun gəlməsindən ötür. Bu əvvəldən gətirə bilmərdik Rusu. Rusun. Amma Rusun gəlməsindən bizsiz Rus biz, biz qovulmuşduq burdan. Müstəqillik ayında indi bulları çağırmışıq. Nəyə görə çağırmışı? Bula buradan çıxan deyillər. Hələ Azərbaycan da. özü imzasını geri götürə bilərmi? Həmin bəyanatda 3 nəfərin imzası var. Geri mi? götürüb ə, rus qoşunlarının buradan çıxarılmasına, ümumiyyətlə burada qalmamalarına bir fikrini ifadə edə bilərmi? Bilirsiniz. Yəni bunun üçün nə etmək lazımdır? İstənilən səbəbdə Rusiya özünü nə deməkdir? Məxəllə nə necə nə nə deməkdir Azərbaycan? Elə başa düşülür nədir? Yəni ha. belə bir az öz başına də biraz öz başına bəli qudurmuş qudurmuş şəkildə özünü qudurmuş aparır bizim maşınlar oradan gedəndə təsəvvür edin ki nömrəni çıxardılar ki Azərbaycan nömrəsi olmasın bayraq getməsin maşının içini yoxluyurlar laç əgər mənimkidirsə bu nə oldu da biz o qədər belə deyirlər deyirlər ki amma inanmalısan əgər inanmasan sən mən deyənə sən 5-ci kalonsan Yəni Laçında yoxlamadan danışmışkən İsmail dər mənim bir haşiyə çıxaq yəni məqamı düşdü ona görə deyirəm. Bilirsiniz ki, Erməni terrorçuları Bakıda məhkəməsi keçirlər, ağır cinayətlər məhkəməsində və onlar özləri ifadələr verirlər. İfadələrində birmənal şəkildə əksəriyyəti bu cür fikir səsləndirirlər ki, biz Laçına gedəndə rus qoşunları Rus hərbiçiləri bizi gördülər, bizi yoxlamadan asanlıqla bizi buraxdılar. Biz Laçın'dan çox asanlıqla maşınlardan keçə bildik. Yəni bu Ermənlərinin özlərinin dilindən səsləni ifadə etdi ki, yəni Rus hərbiçiləri bilir ki, bu Ermənidir, bilir ki, bu Ermən silahlı birləşməsidir. Bilir ki, bu diversantdır, təxribatçıdır və yoxlamadan asanlıqla Laçın dəhlizindən onları asanlıqla buraxırlar ki, gedin və bu günləri məhkəmə prosesində bir nəfər də danışdı ki, Laçında postlarda idi, orada Rusiya sürməramlarını gördük. Komandirlərimiz onlarla danışdılar və Rusiya sürməramlarının razılığı ilə biz yolumuza davam etdik. Bəli. Aşiqaşqərlə etirafdır bu ki, etirafdır Rus sülh məramları bizə şərait yaradırlar ki, biz asanlıqla Qarabağə gedək, Laçın istədiyimizi eləyək. İndi bilirsiniz, kifayətdir ki, Rus tərəfdən adi bir Zaharova kimi səviyyəli bir, bir adam göstəriş versin ki, tez bunları buraxın. İsmə hakimə saxlayın. Onu da eləyəcəyik biz. İnandırıram sizə. Biz Rusun hər bir əmrindən müntəzəmik. Yəni əslində humanistik deyirlər adına bəzən də bu loyallıqdır yoxsa qorxaqlıqdır. Yəni humanistikdən artıq keçib gələn humanizmin dozası artıq. Humanistik olsaydı Bizim nə qədər günahsız insanlarımız yatır həbsxana da. Və onları buraxdılar. Buna deyirəm qorxub, qorxaqlıq deyərəm mən. Bilirsiniz bu Burada burdakı Erməni terrorçuların məqbetini necə görürsüz? Hal-hazırda məhkəmə prosesləri gedir. 14 nəfərlik məhkəmə prosesi gedir. Müxtəlif sayda insanlar var ki, burada Erməni Sağlıq Birlişmələri terrorçular məhkəməsi gedir. Azərbaycan onlarla bağlı hansı qərar verəcək? Bu əslində Rusiyadan. Rusiyə göstəriş, Rusiya göst Rusiya göstəriş versə ki, təhcirə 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 təh bura bura bulara buraxın, həbsel azad eləyin, eləyəsiyik. Yenə deyirəm Rusiyada nəisildi. Bilmək məsələdir dedim. Bilmə, baxın 300 il Romanov sülaləsi getdi. 70 il Sovet dövrü, düzdür? Bizdən çox Rusiyaya sadiq olan, sadiqdən də o yana belə bir termin yoxdur artıq. Sadiqdən o yana olan bizim qədər Azərbaycanın qədər ikinci millət yoxdur. Bəli, müttəfiq dövlətlərsırasında. Yo, o mə dünyanı belə götürəndə, dünyada rusun, rusa belə sadiq, rusa belə payandaz olan bir rusu görəndə oluruq xar yanında. Çünki nəciki biz, quzu keçiyik biz. Buna səbir deyilir. Bilirsiniz, rusa bu qədər necə deyirlərdi? Sadiq ikinci bir xalq yoxdur. Və təsəvvür edin ki, Erməni qədər də rusu arxadan vuran ikinci millət yoxdur. Həmişə bunu arxadan vurub rus da bunun başını sıxalayıb. Biz bizə, qəd bizə qədər, bizimki qədər Rusiyadan zərbə alan ikinci millət yoxdur. Rusiya tərəfində Erməniyə qədər sığal götürən millət yoxdur. Rus həmişə Erməniyi sığallayıb. Mən həmişə çıxışımda bir kitabı deyirəm. Kitabdan çatışdır var. Çatışda yoxsa, girsinlər internet vasitəsilə tapa oxusunlar. Birisi bu kitabə yaz daha doğrusu o məqalələr toplusudur. Milli imperiya kitabının adı. Müəllifi də Mikhail Menskov. Hətta bu yazıb 14-cü, 13-cü ildə yazıb ki, Rusiya vəkilləri, Rusiya hakimləri ermənilərdən oddan qorxan kim qorxurlar. Bu oldu 110 il bundan əvvəl. Həmin o kitabda mən nə deyirəm, o kitabdan deyim. Mən deyir ki, erməni qədər terrorçu, erməni qədər necətlə baş gətsən ikinci millət yoxdur dedə. Amma erməni yeganə millət ki, üstünə birə çəmkirən kimi, 4-5 din bunun yanında öldürən kimi sənə olur sağdı köpək. Biz pis, pis həmişə Ermən dilə qabağından qaçmışıq. Busa təxribat törədirlər. Biz nə deyirik? Yenə deyirik ki, biz belə torpağımızı almışıq. Torpağımızı al. Mən yenə deyirəm, torpağı almışıqsa həm onu Qarabağ. Qarabağ onsuz da bizə aran Qarabağ bizə qaytaracağıdılar. Aran Qarabağ belə gedə bilməzdi. Bizə qaytaracağıdılar. Amma heç kim demir ki, müharibə nəyə başlayıb? Müharibə başlayıb 28, 29 il bundan əvvəl. Dağlıq Qarabağdan başlayıb müharibə. Dağlıq Qarabağdan otağlıq Qarabağçı 11 əmr müstəqillik illərində bizim o naşı siyasətçilərimdən nə qədərsə gedib Stepanakertin çatmışdılar 4-5 kilometrini 55-56% azad eləmişdilər. Bəli. Həm. Və yeri gəlmişkən Ermənistan tərəfindən belə bir açıqlamalar da gəldi. Sərhəddə qoruya bilməyən Ermənistan Rusiyaya müraciət etdi və Rusiyanın sərhəd qoşunları Ermənistan-Azərbaycan sərhəddində dayanacaqlar və demarkasiya delimitasiya olacaq. Ən sonda Ermənistan-Azərbaycan sərhəd qoşunları sərhəddə dayanacaqlar. Bu fikirləri Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqaryan demişdi. Onun sözlərinə görə Ermənistan öz gücü çatmasa həmin yerlərdə Rusiya qoşunları dayanacaq. Və Rusiyanı bu cür köməyə çağırmaqda məqsəd nədir? Yəni özləri öz sərhədlərini qoruya bilmirlər, yoxsa burada sadəcə başqa bir ə, sətr altı bir. Səs üçün bəlkə sətr altı fikri var. Mən hələ tam araşdırmamışam ki, bu necə olacaq, necə bunlar qorunacaq sərhədlər. Amma bir onu bilirəm ki, Rusu çağırsaksa arxo bir istədiyimizi eləyək burda.